Respublikada keçirilən sərgilərdə yüksək nailiyyətləri ilə seçilən Astara və Lerik dağlarında əldə olunan 100% təbii bal əldə etmək istəyirsinizsə, o zaman Arıçı Vidadi ilə əlaqə saxlayın. 051-546-39-39. Gəncə şəhərində yerləşən 37 saylı məktəb koronavirus səbəbindən dayandırılıb. 900-ə yaxın şagirdi olan təhsil müəssisəsində tədris prosesi onlayn qaydada təşkil olunub. O da bildirilib ki, təhsil ocağında artıq bir neçə dəfə dezinfeksiya işləri aparılıb. Qeyd edək ki, bundan əvvəl 106 saylı məktəb koronavirus səbəbindən distant dərslərə keçib. Azərbaycan Respublikasında koronavirus infeksiyasına 353 yeni yoluxma faktı qeydə alınıb, 149 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan Oxu24.com-a verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 3 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 236.365 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 229.591 nəfər müalicə olunaraq sağalıb, 3.238 nəfər vəfat edib, aktiv xəstə sayı 3.536 nəfərdir. Qeyd edək ki, son günlərdə koronavirus infeksiyasına yoluxma sayısı azalan qrafikada davam edir.